ابدأ أخي أخي في الدين. Heç məndə belə döş yoxdur. Büyük Allah səni saxlar, deyil məndə belə döş yoxdur. Kökəm də lan, yaxşı səndə belə qarın var. Səndə belə qarın var. Kimdir mama rujun atır? Atdıq odda lan. Sağ səs atmışam, mənə cavab vermirsən, mən də sağ cavab verməyəcəm, Sako. Sən mənə nə tər eləyirsənsə, mən də sağ eləyəcəm. Deyirəm. Duram, deyil 200 manat xanım kartıma platıq, duram indi TikTok çəkəm. Mən indi yayından çıxdım, hə, lap yaxşı. Duram indi qəşək bir TikTok, belimdən ağır tutuq da eylə bilmirəm. Duram 31 dənə, yox 31 dənə yox. Duram qəşək bir TikTok çəkəm, gedəm özümü verəm bazara. 4-5-10 dənə xoq teyoğa alacam, yumurtayam teyoğ, cavan fərə, atacam qapıya. Nə qədər yumurta yığılmışam. Bəxtə versən, hə, də deyəmə, kəllə saxdı. Bir dənə sevgilim yoxdur, nədər bəxtəvər olacam. Sakoma gündə biri ilə danışır. Bu keçir onunla danışır, keçir bununla danışır. Bir dənə sevgilim də yoxdur. İndi məni partiyaya çağıracaqlar, hansı qızla gedəcəm? Sakonu qıskanır. Sakon nəyə qıskanırmaz? Yaraşıq məndə, vid məndə. Sakon nəyə, Sakon məni qıskanır, mən Sakonu qıskanmıram. Əlini belə saçıma belə eləyir, Sako deyir, ay Allah, bu nəyə deyir, yağlanmır. Gün cibir, səhər başı yağlanmır, nə eləyirəm? Ayaqları dəyirir özlə Sakonun. Matan hanım, orada. Bu zolmaya salam, salam. Hello, hello. Sako, Allah dəstəkçilərinin güclərini bücə, mən artıq səndən oynamayacam. Denə niyə? Qorxuram. Allah, uşaqlar. Sakonu biraz dəstəyə keşəkləşirdi. Mərud asıdır, mən oynaya istəyirəm bundan. Bu, BJ-də heç oynaya istəyirəm. Denə niyə? BJ-də oynaya istəyirəm. Mağa cəzalar verişib, belim ağrıyır. Durun, tez xanıma kart atın. Tez TikTok-u çəkim, sən Allah. Sizin gözünüzün qabağında çəkəcəm, ona görə deyirəm. Nəyə də günlər idi də xanımın adı. Hə. Nə qəşək qadın da bu. Ooo, zəhv. Deyəm. Günlər xanım, bəl link atın da ama, hansı mahnıya TikTok çəkəcəm? Atın qoyun, baxım, görmə mahnıda, oynamalı mahnıda, ağır mahnıdır. Boş vaxtım olanda mənim yanında qurban sənə. Mahnı var, onu çəkib oynayıb paylaşardın. Qızla danışmışam, rəfiqəmdir də, müğənnidir. Yazıq mahnı çıxardıb da, istəyir onun mahnısı biraz şey olsun, tutsun. Sən kartını da atarsan mənə, sənə karta 200 manat pul vuracam. Bir də əlavə başqa müğənnilər falan var, hamısını yönəldərəm. Bəlli bir qiymətlərə eləyərik də, şeydə çəkərsən, oynayıb paylaşarsan. Mən sənə kartını atacam pulu. Amma bu qız mənim rəfiqəmdir də, ona görə buna şey eləyə bilmədim çox da. Heç nə. Niyə vay vay ki, tanınmış adamam. Tanınmış adamam. Məşhur adamam, tanınmış adamam. Onlar çəkir, TikTok paylaşır, keşfətə düşünür. Amma mən tanınmış adamam. Mən çəkən kimi partdir. Dünən bir mahnı qalmışam, ey. 3 gün, 4 gün buna qaba bir mahnı qalmışam, ey. Təllini sazı 700. Qoy görüm, nə qədər baxış gəlir az ona. 4 günə. Deyə. Təllini sazda ruhani 730 min baxış gəlir. Neçə günə? 4 günə. 4 günə. 730 min nəfər baxıb. Səs atına verəcəkdir ki. Filtr olamaq çoxsa paylaşmışam bura. Ona görə müğənnilər əlçəyəm burada. Deyirlər, baxışı var. Başa düşürsən. 4 günə 730, o 1 milyonu vuracaq o. Yücə bir ev deyim, ailə gəl 1 milyon olacaq o. Gördünüz yorumların gözəlliyini.
Samat Sevir. Videomu paylaşmış şu an. Filtreli kız. Bəli. Bəli. Havayı zəng eləməz. Havayı zəng eləmə. Mən jüləmə onunla fikrim ciddidir. Yeri. Havayı zəng eləmə. Siz də boş şeylərsiniz. Zəng edirsiniz, elə səsinizi şişirirsiniz. Ləman alacaq qılçasında döyüb, qırıb deyəcəm oturur orada. Qırıb deyəcəm oturur evdə. Nə adımını çölə atmır da bir şey. Gördüm, yox, həyatsızlıq eləyir üstümə cümlə, tez əlini atacağım saçına. Deyəcəm qocam əyəm, o maa ilə atacaq, mən onu atacağım, o maa atacaq, mən onu atacağım, o maa atacaq, görəm maa bata biləcək. Elə bir dəfə yeri yıxıb üstündən çıxsam, putana çıxacaq. Dillə keçmir hər şey, həyatsızlıq hər şeyi həll eləmir. Gəlsin, vuruşsun, görün məndən. Gözlüyorum. Toy açan da ne yapayım? Koy görekten hele. Stilist marka çok sağ ol. Salam. Ay kadarım erdi öyle. Dizini kır diyeceğim otur evde az. Dizi getirim kesmeye. Ne? Diyeceğim Ermeni cazanımızdan hiç çok ceza vermiyorum. Görünür kişiliğimi göstereceğim ona bu evde. Bu evde görüntü kişiliğimi göstereceğim. Kişi kimi başa düşürsen, ben içeri gelince tez çayımı koyacak kabağıma. Ya kıraşık birbirimizi başa düşürsen. Ya gelersen ki onun yüzü gözü gör, ya benim yüzüm gözüm çırmak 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 olup. Yani ahir evvel ben galip geleceğim. Kişiye. Ne oluyor ama kadınalım. Kişi elbette ki kişiye. Seveceği de dalaşacağız da. Esas odur ki seveceğim de dalaşacağım da. Hər axşam ona gülləri qoxladacam. O mənə qoxladacaq. Gülsüz evə gəlməyəcəm. Qadının da bəzəyəcək güldü. Gülə düşkün olur. Başa düşürsək gül alıb könlünü alacam. Dındıq. Nə? Nə bütün əkizlər. Hə. Ye. Nə yeyim? Yeməyimi yemişəm. Axşam canlı olacaq. Olacaq bəli. Niyə olmur ki? Canlı da olacaq, hər şey də olacaq. Salam. Mən də ikizlər. La çox gözəl. Maka çox sağ ol. Allah kimsə mənə şikayət atdı. Canım bağlayıb açıram. Xainliğimdən atdı. Mən bildim ki, kim atdı bu şey, şikayəti.